onda şeytan tükü var idi. Baxdığı bütün insanların qəlbinə bitib tükənməyən bir ateş salırdı. O yüzden Azerbaycan'da özünden evvel ve özünden sonra hiçbir meşhurda olmayacak sayıda coşkun günler. Tez tez intihara cəhd edirəm dediği günlerin birinde qəzaya düştü. Bəs reperin ölümüne ne səbəb oldu? İntihar mı, suiqəst mi, yoxsa əcəl mi? O 1975-ci il iyunun 29-unda Bakıxanov qəsəbəsində doğulub. Ailədə 5 uşaq olublar, 3 bacı, 2 qardaş. İlk təhsilini Nərmanov rayonunda yerləşən 4 saylı Fars təmayüllü məktəbdə alıb. Farsca yazmağı, danışmağı mükəmməl bilib. Hamı onu şəhər uşağı kimi tanısa da, əslən Laçınlıdır. Məktəbi bitirəndən sonra sənədlərini Bakı Dövlət Universitetinə verib. Sonra fikrini dəyişərək hərbi xidmətə yollanıb. Xidməti Qarabağ müharibəsi dönəminə düşdüyündən 4 il 2 ay hərbi xidmət çəkib. Müharibə veteranı və müharibə əlili olub. Hərbi xidmətdə olduğu dönəmdə hələ ki replə yox, meyxana ilə məşğul olub. Hüseyn bəlkə də Azərbaycanda ən qısa anda populyarlığın pik nöqtəsinə çatan yeganə şəxsdir. Kariyerası boyu aşa bilmədiyi mahnı isə özünün heç vaxt ciddi almadığı, hətta son iki bəndini səs yazma studiyasında salfetə yazdığı keyf elə mahnısı oldu. Keyf elə, keyf elə, nə qədər ki pul var, nə qədər ki keyf var, nə qədər ki varsam keyf elə. Gördüyünüz bu albumda soy mahnısının uğur qazanacağını düşünsə də keyf elə anidən partlayır. O bizə eyni albomda həm muğam soyumuza saygı təqdim etmişdi, həm də keyf elə demişdi. Biz keyfi seçdik. Daim ironiyanı həqiqət kimi qəbul edib eyforiyaya qapılan qafqazlılar kimi bu irreal təklif, keyf elə ifadəsi bir gecəyə Azərbaycanın qanını işlədi. Necə ki illər əvvəl Mirzə Əli Əkbər Sabirin millət necə tarac olur olsun, nə işim var ironiyasını da eyni münasibətlə qarşılamışdıq. Hüseyn isə hələ ki qarşıdakı bu təhlükədən xəbərsiz idi. Analoq olmayan enerjisi, istedadı ilə Safetqa yazdığı mahnıları təqdim edərək uğur dalınca uğur qazanırdı. Gəlin bir dəqiqə neçələrə baxaq, bu dəqiqə neçələr belədir. Səs, baxın, təsdiqlənir 99,164% Hüseyn Muradovu dəstəkləyir. Hüseyn Dərya bu uğurları sıraladıqca məşhurluğun təhlükəli sərhədlərində dolaşır, tikanlı məftillərin üzərindən o üzə, bu üzə hoppanaraq həyatı ilə oyun oynayırdı. Rejissor Kənan Emimlə dost olublar. Hüseyn Dərya anidən çox böyük populyarlıq qazansa da hələ maddi baxımından normal təminat tapmamışdı. Televiziyaya qonaq çağrıldığı verilişlərdən birində isə çox maraqlı bir hadisə yaşanır. Kənan deyir, Hüseynin paltarı mənə nisbətən daha nimdaş olduğundan Space-in tualetində paltarlarımızı dəyişdik. Beləcə Hüseyn Dərya Kənanın paltarı ilə efirə çıxır. Kənan həmin müsahibəsində onu da qeyd edir ki, onlar həmin il Nabranda istirahət edirlərmiş. İstirahət üçün normal pulları olmasa da, hər yerdə Hüseyn Dəryanın mahnıları səslənirmiş. O dönəmlərin ən məşhur aparıcılarından olan Kamran Həsənli isə hələ reperin sağlığında etiraf edirdi ki, bir dəfə Hüseyn Dəryanın təqdim edərkən zaldan elə səs qopub ki, o çığırtı nə ondan əvvəl, nə də ondan sonra Azərbaycanda başqa heç bir məşhura görə səslənməyib. Konsertlərinin birində papağını, boyunbağını, hətta ayaqqablarını belə çıxarıblar.
Hüseyin Derya populyarlığının zirvəsində olduğu günlərin birində Bərbəzəyin amansız sərgisi olan Nizami küçəsində təsadüfən bir xanımla rastlaşır. Bu rastlantı bir müddət sonra sevgiyə, daha sonra isə ailəyə çevrilir. İlk həyat yoldaşı olan Sevda Məmmədovadan 2003-cü il təvəllüdlü Ayşə adlı bir qızı dünyaya gəlir. Bir neçə il sonra reper köhnə pərəstişkarlarından olan Sona İbadova ilə qarşılaşır. Sona bu zaman əmsi oğlu ilə nişanlı olur. Lakin cütlük bəlalı bir sevdaya qol qoyurlar və beləcə o ikinci bir ailə həyatına başlayır. Sevda ona 2006-cı ildə Cahangir adlı bir oğlan bəxş edir. Hüseyin Dəryanın ailə həyatı təsadüflər, risklər, ən əsası da stabil olmayan enişli-yoxuşlu sevgi macəraları ilə doludur. Qarşısına çıxan qadınlar zəncirvari olaraq Hüseyni ovsunlayıb. Nə qədər qəribə səslənsə də öz ittihamlarına görə biri digərinin ailəsini dağıdıb. Amma bu paramparça görüntünün içində hər dağılan ailədə biraz da parçalanan Hüseyin Dərya diqqətdən kənarda qalır. 2008-ci il dekabrın 3-də oğlunun ad günündə həbs olunub, üzərindən heroin götürülüb. Bir il sonra müalicə və islah olunaraq azadlığa buraxılıb. Bundan sonra ikinci baharını yaşayan Hüseyin bir çox mahnılar yazıb, Kərbəla və Məşhəd ziyarətində olub. Ömür boyu populyarlığını kapitala çevirə bilməyən, bəlkə də çevirmək istəməyən Hüseyin daim əvvəlki məşhurluğuna yenidən qayıdacağına inandı. Keyf elə mahnısından sonra daha çox milli, vətənpərvər, maarifləndirici layihələrə can atsa da fanatlarından adekvat reaksiya ala bilmədi. Bir çox məşhurlar kimi dəyişən nəsillərin istəyini müəyyən etməkdə çətinlik çəkdi. Narkomanlıqdan sonra yenidən normal həyata qayıtmağın məşəqqətli müddətini keçdiyindən dözməyə səbr edə bilmir. İçkiyə və bəzi dostlarının dediyinə görə yenidən narkotik vasitələrin qəbuluna başlayır. Onun haqqında çox şeylər danışılacaq. Amma biz ruhuna hörmət əlaməti olaraq heç olmasa ən ciddi məqamlarda öz dediklərinə, həyat faciəsinə səbəb olan amillər barədə özünün söylədiklərini istinad edək. Hüseyin özü deyirdi ki, onun həyatını cəhənnəmə çevirən əsas 3 amil olub. Bunlar valideyn, qadınlar və narkotikadır. Ben valideynlərim məndən bunlara görə üz döndərdi də. Qadınlara görə? Bəli, mənim valideynimin mənə qoyduğu şərt. Ya sona, ya mən. Mən dedim sona. Niyə sonanı istəmirdilər? Sona, mən sonra zaman gəldi. Sona illəndə aralaşıb, mən küçələrdə qalanda. Mənim valideynim mənə dedi ki, bizə yaxın gəlmə, biz sənə vaxtında dedik. Ya o, ya biz. Hüseyin Dərya 2013-cü ildə kliniki ölüm keçirir. Öz sözlərinə görə buna səbəb spirtsiz sayaraq içdiyi pivə olub. O pivədən çox içib və bundan əvvəl dərman qəbul edilmiş. Özündən gedəndən sonra onu xəstəxanaya gətiriblər. Həkimlər elektroşokla kömək etməyə çalışsalar da ürəyinin vurmadığının şahidi olublar. Onu morqa, hətta yerə, kafelin üstünə qoyublar. Hüseyin Dərya meyit kimi saatlarla kafelin üstündə qalıb. Bir müddət sonra süpürgəçi morqu süpürərkən morqdan xırıltı səsi eşidib və beləcə Hüseyin Dərya bir dəfə ölümdən xilas olub. Onun ölümündə hələ də dəqiqləşməyən nüanslar var. Dünyasını dəyişdiyi qəzadan bir müddət əvvəl verdiyi müsahibələrindən birində deyir, zəng vurub məni ölümlə hədələyirlər, amma xəbərləri yoxdur ki, mən öləcəyimə sevinən insanam. Elə həmin ərəfədə daha bir müəmmalı açıqlama verir. 2 həftə dayanmadan gündə 5 dəfə intihar planlamışam. Mən yaşadıqca hələ çox gözyaşı tökəcəm. Mənim yaşadığım hər gün cəhənnəmə gedəcəyim bir addımdır. Və nəhayət, 2014-cü il, martın 14-ü, gecə saat 11. O idarə etdiyi Opel Astra markalı avtomobillə Xəzər rayonu ərazisində hərəkətdədir və bu an maşın qarşı istiqamətdə olan KAMAZ-a çırpılır. Onun maşını bilərəkdən KAMAZ-a çırpması faktı da istisna deyil. Ona görə onun intihar versiyası da mümkün görünür. Qəzada ağır xəsarətlər alan Hüseyin Dərya 3 saylı şəhər klinik xəstəxanasına yerləşdirilir. Xəstəxanadan başı sarğılı fotoları yayılır. Fotolardan görürük ki, o yataqdan qalxaraq dikəlmək istəyir. Hər kəs onun sağalacağına əmin olduğu bir anda, martın 15-i səhər saatlarında Hüseyin Dəryanın ölüm xəbəri yayılır. Bu xəbər də hamıda şok effekti yaradır. Bəziləri düşünür ki, ölümünə bilərəkdən göz yumulub. Mənimlə bu fələyi
gelmedi. Birinci həyat yoldaşının sözlərinə görə Hüseyin Dərya qəza keçirəndən sonra xəstəxanaya aparılıb. Orada ona əməliyyat olunması qərarı verilib. Lakin asma xəstəsi olduğu üçün ona narkoz vermək olmazmış. Onun ölümünə elə bu fakt səbəb olub. Narkoz verilən kimi Hüseyin dünyasını dəyişib. Türklərimizi biz-biz edən digər bir iddianı isə Hüseyin Dəryanın meydinin xəstəxanadan çıxarıldığı anı lentə alan operator Fəxrəddin Sadıqzadədən alırıq. Hüseyin Dərya morqdan çıxarılan zaman mən oradaydım. Cənazəni yaxınlarına təhvil verəndə çəkiliş aparırdım. Hüseyini maşına qoyanda bir xırıltı eşidildi. Əvvəlcə şoka düşdüm. Elə bildim ki, bu səsi təkcə mən eşitmişəm. Bir neçə saniyə sonra Hüseyin Dəryanın həyat yoldaşı Sona xanım da bu Hüseyinin səsidir dedi. İndi isə təqdim edəcəyimiz materialı diqqətlə dinləsəniz, meydi maşına yerləşdirərkən çıxan o səsi eşidə bilərsiniz. Videonu izlədikdə şahid olacaqsınız ki, o səsi duyan təkcə operator deyil, oradakı xanımlardan biri də səslə bağlı nəsə deməyə çalışır. Alim, həmlə! Mən bu verilişin hazırlanması prosesində Hüseyin Dərya ilə bağlı demək olar ki, bütün yazılı və video arxivi izlədim. Təəssüf ki, demək olar, haqqında danışan hər kəs Hüseyin Dərya ilə bağlı bütün müsahibələrində xal qazanmağa çalışır. Hüseyinin bir zamanlar yaşadığı misilsiz tamaşaçı bumundan özünə rəğbət toplamaq istəyir. Müsahiblər yalnız o zaman toxtayır ki, artıq Hüseyin Dərya ölür. Ölümündən sonra hər kəs Dərya əfsanəsini qəbul edir. Dərya çağlayanda haqqında, həcmində söz demək çətin olur. Bugün isə artıq dərya yoxdur, sular durulub. Bir vaxtlar milyonların qəlbini alov salan o qarabuğdayı oğlan haqqında danışanda biri var idi deyərək bəhs edirik. O da yəqin ki, həmişəki təbəssümü ilə bizə ənginliklərdən gülümsüyür. Ruhun şad olsun Hüseyin. Bilmirəm, bəlkə də artıq sənə bu dünya maraqlı deyil. Amma bilmək istəsən deyim, fanatların ata oldu, baba oldu. Amma sənin ayaq bastığın yerlərdə hələ də başqa iz yoxdur. Özündən başqa kimsəyə ziyan vermədiyin üçün yəqin ki, oralarda halın yaxşıdır. Hətta dörd yanında da sevdiklərin var. Belə olduqda sənə bircə sözümüz qalır. Keyf elə. Yenə də keyf elə, keyf elə, keyf elə. Nə qədər ki sansan, nə qədər ki vardır. Dörd yanında qız var, keyf elə. Keyf elə. Nə qədər ki pul var, nə qədər ki keyf var. Nə qədər ki varsan, keyf elə. Keyf elə. Nə qədər ki sansan, nə qədər ki vardır.